Verilişin baş sponsoru Milana Hospital. Verilişin baş sponsoru Naxçıvan ət və ət məhsulları. Davam edirik əziz tamaşaçılarımız. Verilişimizin baş sponsorlarına dərin təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə VIP Milana Hospitalın adını çəkmək istəyirəm. Əziz tamaşaçılarımız, sağlığınızla bağlı bir probleminiz olarsa, analizlərdən keçmək istəyərsinizsə, müayinələrinizin nəticəsi ilə bərabər çox yaxşı həkimlərə müraciət edəcəksiniz bütün müalicələrinizlə və cərrahi əməliyyatlarla bağlı. Və Milana Hospital yeganə Azərbaycanımızda hospitallardandır ki, bax burada xüsusilə bugün Avropanın ən məşhur klinikalarında istifadə olunan tibbin ən son avadanlıqlarından istifadə olunur. Yəni, analizlərimizin nəticəsi net olaraq düzgün olsun. Bax, bu düzgünlüyü əldə etmək istəyirsinizsə, yeganə gedəcəyiniz ünvan haradır? VIP Milana Hospitaldır. Hospitalın bütün həkimlərinə dərin təşəkkürümü bildirirəm və bu həftənin 4-cü günü Milana Hospitalın dəyərli həkimləri yenidən bizim studiyamızda canlı efirdə sizlərin qonağı olacaq və efir vasitəsilə sizin onlara ünvanladığınız sualları cavablandıracaqlar. Bizim ikinci baş sponsorumuz olan müasir məkan Doğma Dad Naxçıvan ət və ət məhsullarını diqqətinizə çatdırmaq istəyirəm. Əziz tamaşaçılarımız, ən dadlı, ən ləzzətli kalbasaları, sosisləri, ət konservlərini və xüsusilə qovurmaları yalnız və yalnız Naxçıvan ət və ət məhsullarının məhsulu olaraq alıb istifadə edin. Kim ki ağzının dadını bilir, kim ki o doğma dadı yenidən dadmaq istəyir, çox yox, bircə dəfə ət və ət məhsullarına aid olan o qovurmaları alıb yesin. Təsəvvür edin ki, bu qovurmaların dadı, tamı keçmişdə, qədimdə nənələrimiz hansı reseptlə ki Naxçıvanda qovurmalar bişirirdi, bugün konservləşdirilmiş şəkildə sizin süfrələrinizə gəlir. Necə ki nənələr keçmişdə saxsı qablarda qovurmanı bişirib, sonra torpağa bastırıb onu konservləşdirərdilər, həmin dad yenidən bizim süfrələrimizdədir. Bax, ona görə Naxçıvan ət və ət məhsulları özünə bu adı seçib. Doğma daddır. Hər birimizin o ağız tamımızda olan dad ki var, o daddır. Ona görə siz də süfrələrimizin o ləzzətli təmi olan Naxçıvan ət və ət məhsullarının istehsalı olan sosislərdən, kalbasalardan, konservlərdən və xüsusilə qovurmalardan hər zaman dadın. Təşəkkürümü bildirirəm və buradan Naxçıvana salamlarımı yetirmək istəyirəm. Və xüsusilə Naxçıvandan bizi izləyən bizim daimi tamaşaçılarımız var ki, bax, o tamaşaçılarımızı da buradan salamlayıram mənim əzizlərim. Və digər sponsorumuz haqqında diqqətinizə məlumat çatdırmaq istəyirəm. Dekor qrup haqqında. Əziz xanımlarımız, diqqətli olun. Dekor qrup haqqında niyə mən xanımların nəzərinə çatdırmaq istəyirəm? Bilirsiniz ki, dekor qrup xüsusilə, belə deyim də, yüksək səviyyəli, keyfiyyətli və Naxçıvanda istehsal olan Azərbaycanımızın, bizim öz məhsulumuz olan mətbəx, deyək ki, mebellərinin materiallarıdır. Niyə bunlar keyfiyyətlidir və mən niyə xanımların nəzərinə çatdırmaq istəyirəm? Çünki xanımlarımız hər zaman istəyir ki, onların mətbəxdəki mebellərin üzəri cızılmasın, istiliyə davamlı olsun, uzun illər onlarla bərabər qalsın və parlaqlığı solmasın. Baxın, siz əgər dekor qrupun məhsulundan istifadə etsəniz və sifariş verəndə ustalara ki, mənə hansı materiallarda mebel düzəldin, yetər ki, bircə dəfə dekor qrupun adını çəkəsiniz. Və mən burada xüsusi bir nüansı diqqətinizə çatdırmaq istəyirəm. Baxın, elə mən studiyada göstərəcəm sizə həmən bax o prosesi. Dekor qrupun materialları nəyi ilə fərqlənir? Diqqətli olun, əziz tamaşaçılarımız, sifariş verdiyiniz anda soruşun ki, bax, bu materialların arxasında bu damlalıq var, yoxsa yox? Operatorlarımızdan xahiş edirəm, iri planda göstərsinlər. Əgər bu materialın arxasında damlalıq yoxdursa, deməli, o keyfiyyətsizdir. Sizə saxta mal göstərirlər. Saxta malı baha qiymətə almayın. Öz malımızı, Azərbaycanımızın, məhz Naxçıvanın istehsalı olan dekor qrupun materiallarından alın. Və mən sizə bir, baxın, burada bir təcrübə göstərəcəm. Baxın, deyək ki, bu sizin, bax, bu damlalıq nə üçündür? Bu sizin, deyək ki, mətbəxinizdir. Baxın, mətbəximizdə biz istifadə edəndə mütləq şəkildə bir əlimizdən su dağılır. Dağılmamağı mümkün deyil. Baxın, bu su mebelin, bax, bu hissəsinə gələndə artıq buradakı damlalığı görürsünüzmü? Damlalıq qoymayacaq ki, bu su mebelin içərisinə getsin. Və beləliklə, sizin mebelinizin ömrü 10 il uzanacaq.
Dekor Group bütün məhsulları üçün 10 illik zəmanət verir. Ona görə saxta materiallardan almayın, istifadə etməyin. Ustalara mebel sifarişi verdiyiniz anda söyləyin ki, mənə yalnız və yalnız Dekor Group'un materiallarında mebel yığ. Çünki onun alt hissəsində damlalıq var. Mənim mebelim Dekor Group'dan olsa, 10 il mənim evimdə parlaqlığını itirmədən, cızılmadan, solmadan qalacaq. Təşəkkürümü bildirirəm. Və əziz tamaşaçılarımız, əgər sizin hüquqi bir məsləhətə ehtiyacınız varsa, peşəkar vəkillərdən hüquqi məsləhət almaq istəyirsinizsə, hər zaman Hüquq Müdafiə Bürosunun qapıları sizin üzünüzə açıqdır. Buyurub müraciət edə bilərsiniz. Bizim video çarxımız var. Gəlsin video çarxımız. Hüquqlarınız pozulub? Hüquqlarınızı həyata keçirə bilmirsiniz? Hüquqi problemlərinizin peşəkar həllinin ünvanı Hüquq Müdafiə Bürosu. Hüquqi məsləhətə ehtiyacı olan vətəndaşlar, yaranmış ziddiyyətli münasibətlərin həlli yolunu bizim öhdəmizə buraxın. Çoxillik təcrübəyə malik vəkil və hüquqşünaslarımızın sizə təklifləri. Müraciətlərin məxviliyinə zəmanət. Hüquqi problemlərin operativ həlli üçün minimum müddət. Lazımı sənədlərin tərəfimizdən toplanması. Xidmət haqqının minimum həddə olması, işin dəqiq perspektivliyi, doğru seçim, vaxtınızı və cibinizə qənaət, asan və qanunu həll. Bizim hüquqi məsləhətlər hüquqi münasibətlərin bütün sahələrini əhatə edir. Mülki işlər, cinayət işləri, inzibati mübahisələr, iqtisadi mübahisələr. Hüquq Müdafiə Bürosunda peşəkar vəkil və hüquqşünasların xidməti sayəsində hüquqi məsləhətə ehtiyacı olan vətəndaşlar keyfiyyətli hüquqi məsləhətlə təmin olunacaqlar. İş axtarırsınız, hələ də işsizsiniz, artıq bu çətin deyil, çünki çıxış yolu var. Hər həftənin 3-cü günü saat 5-də Lider televiziyasına yaxınlaşın. Şəxsiyyət vəsiqənizi götürməyi unutmayın. Əlavə məlumat üçün Azərsel və NAR abonentləri 6018, Baxtel abonentləri 686 qısa nömrəsinə zəng etsin. Bütün mobil abonentləri isə 3015 qısa nömrəsinə iş sözünü yazıb göndərsin. Bununla da işsizliyə son qoyun. Təşəkkürümü bildirirəm. Hal-hazırda bizi Naxçıvandan izləyən daimi tamaşaçımız həkim, implantant doktor Raufu buradan salamlayıram və hər axşam bizi izlədiyi üçün ona təşəkkürümü bildirirəm və Qənirə xanım, sizə bir zəng gəlib, reklam arası gəlib o zəng. Mayor Rasim Məmmədovun qardaşı zəng edib və bizim redaktorumuza Ceyhunə xanıma söyləyib ki, Qənirə xanım, qardaşım rəhmətə getdikdən bir neçə gün sonra idi. Zəng etmişdi, atamla danışdı, atama başsağlığı verdi. Amma atam elə bax, qardaşımın ölümündən sonra heç 20 gün keçmədi, atam dünyasını dəyişdi. Bilirəm, sizin başsağlığınızı zəng edib söyləyir. Allah rəhmət eləsin. Mən elə ilk dəqiqələrdə zəng edəmişdim şəhidimizin, Rasim Məmmədov qardaşımızın, dəyərli qəhrəman qardaşımızın atasına. Sonra xəbər aldım onun atası ilə bağlı ki, vəziyyəti pisləşib, hətta yadımdadır, xəstəxanaya da zəng elədik bir neçə yerlərə ki, o məsələdə dəstək. Sonra bu xəbəri aldıq ki, rəhmətə getdi, nur içində yatsın, Allah rəhmət eləsin, inanırıq ki, şəhid qardaşımızla cənnətdə mütləq qovuşublar, bir daha başları sağ olsun. Mən eyni zamanda bir neçə gün, bir müddət əvvəl Pəncəli Teymurovun adları sadaladanda Astaradan, bir dəyərli qəhrəman qardaşımızın da, yəqin ki, valideynləri dinləyir. Onlar həmişə həssasdır, o da bizim çox dəyərli qəhrəman oğullarımızdan biri idi.
nur içində yatsın Allah. Hamısının ailələrinə kömək olsun. Hər biri nur içində yatsın. Və Yazgül xanım bilirsiniz ki, əziz tamaşaçılarımız, sağlamlığın qorunması ictimai birliyinin sədridir, həmçinin oftalmoloqdur. Bir daha söyləyirəm, xoş gəlmisiniz proqramımıza Yazgül xanım. Və bilirəm ki, sizin də ictimai birliyiniz, baxın, autizm sindromu ilə belə deyək də, doğulan uşaqların, bax o ailələrə bir mənəvi yardım kimi, hətta maddi belə yardım kimi çoxlu tədbirlər həyata keçirdiniz. Elə dünən də siz bax bir tədbir həyata keçirmişsiniz, düzdürmü? Qəndirə xanım, sizinlə ilə bərabər. Bəli, Sağlamlıq İctimai Birliyi ilə birlikdə Avrasiya İctimai Birliyi adından biz bir tədbir keçirdik. Autizm sindromlu, yəni autizm xəstəlik deyil, autizm fərqlilikdir. Bütün dünya ölkələrində 70 milyondan çox insan bu autizm sindromunun qurbanıdır. Bizim ölkəmizdə 70 milyon, bu ümumi dünya ölkəsi 1% deməkdir. Dünya əhalisinin 1% deməkdir. Bizim ölkəmizdə qeyri-rəsmi statistik göstəricilər göstərir ki, 6000-dən çox autizm sindromlu uşaqlarımız var. Autizm sindromlu əsas biz istəsək də, istəməsək də bu xəstəlik bizim həyatımıza daxil olub. Lakin bunun əsas həlli yolu bunun qarşısını almaq və reabilitasiya işlərini görməkdir. Bu ailədən, cəmiyyətdən, pedaqoqdan, psixiatrdan başlayaraq, yəni bu insanlara biz yardım etmək lazımdır. Autizm sindromlu uşaqların ən əsas problemləri, mən onu demək istərdim ki, rayonlarda, kəndlərdə elə autizm sindromlu uşaqlarımız var ki, səhv müalicə olaraq ruhu xəstəlik kimi qəbul edərək, bəli, 4 divar arxasında saxlanılır. Bunlar gələcəyin dahisi ola bilərlər. Bəlkə bunların hansısa bir, onlar riyazi təfəkkürü çox yüksək inkişaf eləmiş və rəsmə çox meyilli olan uşaqlardır. Və tarixi şəxsiyyətlərimizi götürəndə İsaac Newton, Albert Einstein, Van Gogh, Beethoven kimi dahilər var. Bəli. Yəni, bu fərqliliyi olduğu kimi qəbul edib, onları planlı sürətdə, yəni ömrünün axırına qədər onlara biz dəstək olmalıyıq. Yəni, tək 2 aprel dünya autizmlə marifləndirmək günü deyil, yəni bütün 365 gün biz həmişə belə bir ailələrə mənəvi dəstək olmaq lazımdır. Yəni, autizmli sindromlu uşaqlar valideynlərlə ictimai yerlərə gedəndə utancaqlıq hissi olmamalıdır. Yəni, bu valideynlər də psixoloji bir travma alır. İndi siz təsəvvür edin, yəni autizmli sindromlu uşaqların ailələrində 20 dəqiqə vaxt keçirəndə, görün, onların bütün il boyu ailələr necə psixoloji təsir göstərir. Bax, elə bizim studiyamızda var Yazgül xanım. Baxın, bu uşaqlar, o qızımın neçə yaşı var? 9 yaşı var. Maşallah, boy buxunu da öndürdü. Bax, indi onun, belə deyək də, indi mən istəyirəm siz danışasınız ki, can, gəlin mənim yanıma. Utandı. Utandı. Belə deyim də, mikrofonu verin zəhmət olmasa. Mən istəyirəm ki, müəyyən, belə deyim də, biri var həkimdən soracaq, bir də var ki, birbaşa valideyn özündən soracaq. Deyək ki, bax, onların evdə əlamətləri nədir ki, bizim o, Yazgül xanım söylədi ki, rayonlarda, kəndlərdə var evdə bu dəqiqə uşaqlarımız, amma bilmirlər ki, həmən sindromdur, yoxsa həmən sindrom deyil və onu səhv müalicə eləyirlər. Nədir onların, məsəl üçün, əlamətləri? Utanaraq onu cəmiyyətə çıxartmağa qorxurlar, utanırlar. Ona görə də onları hamısı fərqləndirmək və differensial diaqnozuna aparmaq lazımdır. Deyin, görün, bax, nədir onların əlamətləri? Qoyun, bizi dinləyən hal-hazırda tamaşaçılarımız da eşitsinlər, digər valideynlər. Qızım, mənim əlimdən tut görüm. Can, yaxşı, yaxşı. İstəyirsən bunu verim sənə? Verim, yaxşı, siz danışın görüm. Sağ olun, hamını salamlayıram. Xoş gəlmişsiniz. Bu uşaqlarda bu, qeyri-adi, yəni bunlarda seçiləm görür ki, çox uşaqlarla ünsiyyətdə olmurlar. Olmaq istəmirlər. Onun üçün biraz təkliyə şey olur. Təkliyə qapanırlar. Tək deyək ki, evdə olanda tək çox sakit olur, yoxsa agresiv olurlar? Agresiv olurlar. Cəmiyyətə çıxarda bilmirik. Öz yaşlarından oynamır da geri qalır. Siz deməli, həmişə bir valideyn evdə onun yanında dayanmalıdır. Bəli, bəli. Nəzarətsiz olmaz. Xüsusi bunlara diqqət lazımdır. Ancaq bunları yanında gəzməlisin. Məsələn, belə deyək də, tək eyvana çıxdısa, nəsə hadisə ola bilər də. Nəsə baş verə bilər, bəli. Yanında olmalısınız. Sən, biz onun yanında olmalıq, həmişə. Onda sizin bir övladınızdadır bu? Xeyr, bu birinci övladım, bəli. Digər övladınızda da var? Yox, onlar sağlamdılar. Şükür, sağlamdılar. Siz deməli, ancaq bu uşaqla məşğulsunuz onda? Bəli, ancaq bununla. Harada,
sərbəst olmurdu. Yəni bunları sərbəst buraxırdı. Yaxşı, deyək ki, bunların nəyəsə belə adaptasiya olmağı, nəsə öyrənmək. Yazıq xanım dedi ki, çox yaxşı rəsm çəkə bilirlər. Müəyyən təlimlər keçirlər. Düzdürmü Çiçək xanım? Bax, sizin ictimai birliyiniz də elə o əsaslarla yaranıb ki, bu uşaqlar nəyisə başlasınlar öyrənməyə, cəmiyyətin bir üzvünə çevrilsinlər. Sizlə valideynlər birlikdə bunu edirsiniz. Bunlara ancaq mütləq pedaqoji dərs lazımdır. Bunlara pedaqoji gedib gəlin, bəli. Yəni bunların dərsi başqa cür keçirilir. Bəli, bunlara xüsusi məktəb dərs lazımdır. Çiçək xanım, necə keçirilir? Bax, bugün Azərbaycanda siz bunları daha yaxşı bilirsiniz. Bunların sosiallaşdırmaq yönümündə xüsusi təlimlər keçilir. Yəni, logoped, defektoloq, sosial işçilər. Danışıqlarında da çünki problem var. Bəli, bəli. Danışıq problemindən, psixoloqlar məşğul olur, davranış problemindən. Müxtəlif mütəxəssislər var ki, onlarla məşğul olur ki, onlar cəmiyyətə adaptasiya olsunlar. Bax, bu davranış pozuntuları götürülsün. Amma çox təəssüflər olsun ki, autizm bir cür olan xəstəlik deyil. Yəni, bütün uşaqlarda hamısı eyni deyil. Məsələn, fərqli-fərqlidir. Bəli, bəli. Məsələn, onlar sindromlar var. Rett sindromu var, Asperger sindromu var, Kanner sindromu var. Ən ağır sindrom Kanner sindromu hesab olunur. Kanner sindromunda əqli geriliklə qarışır. Bunlar da əqli geri deyil. Əslində, hansı uşağa autizm diaqnozu qoyulmuşdursa, o əqli geri deyil. Məsələn, Yazıq xanım deyir ki, onlar da, hətta onların əqli, deyək ki, riyazi məsələlərdə bizdən daha irəlidədir. Sadəcə onu biruzə verə bilmirlər. Onlardakı o beyin çatışmamazlığı onların beyninin normal inkişafına maneçilik törədir. Onların beynin inkişafına mane olur. Amma onları deyək ki, o istiqamətə salanda, deyək ki, bir müəllim təlim keçəndə... Hansısa bacarıqlı tərəflərini inkişaf elətdirir, tapır, araşdırır, ölgədir. Onda bəlkə də onların aqresiyası da gedir, artıq nəyinəsə məşğul olurlar. Bəli, bəli, nəyinəsə məşğul olur. O da çox çətin bir prosesdir. Bir uşağın həmin bu bacarıqlarını, bəli, araşdırıb ortaya çıxartmaq üçün aylarla yox, illərlə vaxt lazımdır. Çox çətin bir prosesdir. Həm də ki, o təlim peşəkar mütəxəssis tərəfindən aparılmalıdır ki, onun o bacarıqlarını üzə çıxarda bilsin. Yəni, o qeyri-peşəkar mütəxəssis onunla məşğul olarsa, daha da uşaq əksinə gedə bilər. Yəni, o bacarıqları üzə çıxartmaq, inkişaf elətdirmək çox çətin bir prosesdir. Bu işdə ən çox ilk ailənin üzərinə düşür. Yəni, ailələrdə maarifləndirilmə aparırıq biz ilk öncə ki, bu uşaqla normal rəftar qaydaları necə olur? Axı, onlar fərqlidir, onlar özünü biruzə verə bilmir. Onlar həyatda, bilirsinizmi, bəzən bizə elə gəlir ki, onlar görmür, eşitmir. Çox zaman bir neçə il öncə ölkəmizdə diaqnoz qoyuluşunda çox ciddi səhvlərə yol verirdilər və bunlara eşitmir diaqnozu qoyurdular, görmür, eşitmir. Amma onlar görür də eşidir də, çox normal bizim kimi. Bizdən də bəlkə qat-qat artıq onların hissiyatı var. Hətta bəlkə bizdən də artıq həssasdırlar, hə, Yazıq xanım? Bizdən də artıq bəli həssasdırlar. Sadəcə onların o beynindəki siqnal ötürücüləri işləmədiyinə görə onlara hər şey gec çatır. Onların adını bəlkə bir 10 dəfə çağırasan, 20 dəfə çağırasan, ondan sonra o yavaş-yavaş o reaksiyanı tutub cavab verir. Reaksiya verəcək. Belə şeydir. Aha. Bilirsiniz, Nurani xanım, ümumiyyətlə autizm bizim cəmiyyətimiz üçün yeni bir sözdür. Ona görə də biz bu məsələni dəfələrlə Milli Məclisdə qaldırmışıq. Bir necə gün bundan öncə Səhiyyə Komitəsində də bu məsələ ciddi şəkildə qaldırıldı və komitənin sədri hörmətli Əhliman müəllim də vurğuladı ki, doğrudan da bununla bağlı çox ciddi şəkildə həm qanunvericilikdə, həm proqram şəkilində məsələlərin öz əksini tapması gərəkir. Söhbət ondan gedir ki, Çiçək xanımın vurğulamaq istədiyi məsələ odur ki, autizmin də müxtəlif növləri var. Autizmin elə növləri var ki, onlar daha aqresivdir. Elə növləri var ki, onlar daha mülayim şəkildə keçir. Məsələn, aqresiv növlü olan uşaqları siz bu zalda 30-dura bilməzdiniz. Burada olanlar təxminən aqresiyası azdır. Bəli, mülayim keçən daha deyək növüdür. Ona görə də bizdə əsas məsələ, əsas vacib məsələ ondan ibarət ki, necə Down xəstələri ilə bağlı xüsusi mərkəz yaradıldı. Bu günləri autizm sindromlu uşaqlar üçün də xüsusi mərkəzə ehtiyac var. Yəni, nədən bu mərkəzə xüsusi ehtiyac var? Birincisi, ona görə ki, Çiçək xanımın vurğuladığı kimi hələ bölgələrimizdə həkim mütəxəssislərin özlərinin bir çoxu autizmli genişliyi ilə məlumatlı deyillər. Yəni, diaqnoz qoymaq üçün. Ona görə istəyir həkimlərimizin treyningindən tutun. Cəmiyyətimizin ümumiyyətlə autizm nədir? Bununla bağlı marifləndirilməsi zəifdir. Çünki ölkəmizdə çox az sayda bundan məşğul olan Çiçək xanımın təşkilatı kimi təşkilat var. Onların da mətbuat və media dəstəkləri çox təəssüf ki, çox olmadığı üçün marifləndirmə zəifdir.
Və biz sağlamlığın qorunması İctimai Birliyi Yazgül xanım o tədbirdə də məqsəd oydu ki, cəmiyyətə bir marifləndirilmə Şeyx xanımın tədbiri oldu ondan 2 gün öncə. Yəni cəmiyyətə bir marifləndirilmə getsin ki, autizm nədir? Çünki ailələrin bir çoxu öz evlərində uşaq var. Bu bəlkə sindromdan əziyyət çəkir. Heç bilmir bu autizm ola bilər ya yox. Cəmiyyətdə insanlar bilmir ümumiyyətlə autizmin əlaməti nədir və s. Ona görə də xüsusi dövlət proqramı, xüsusi mərkəz ona görə lazımdır. Valideynlərin treyningini də həyata keçirmək. Şeyx xanımın vurğuladığı o idi. Uşaqla necə rəftar, hansı növdür, hansı autizmin hansı növündə valideyn uşaqla daha çox nələrə diqqət edilməlidir. Bunun üçün lazımdır. Ən vacibi bir mərkəz olmalıdır ki, ailələr gətirsin pulsuz. Ən əsas odur. Məsələn, həm təhsil almaları üçün, həm müalicə ala bilmələri üçün. Bəli, təlim, treyning, pulsuz ən önəmli. Çünki bunlar dəstək alanda da, mütəxəssis dəstəyi alanda da, bu mütəxəssis dəstəyi çox pulludur, bahalıdır. Bəli, bəli. Və bu ailələrin bir çoxunun imkanları çatmır və bu da özünün çətinliyini yaradır. Ona görə də biz bunu qaldırdıq həm qanunvericilik şəklində, həm dövlət proqramı, həm mərkəz şəklində bu çox vacibdir. Və mən buradan mətbuat mediyaya səslənirəm. Çünki bu təşkilatlar var ki, bununla məşğul olurlar. Bunların səsini daha çox duyurmağa ehtiyac var. Məsələn, Şeyx xanımdan siz soruşun, buradakı ailələrdən soruşun. Uşaqlarınız ictimai nəqliyyatdan, ictimai yerlərdə necə istifadə edə bilir? Yox, demək olar ki, niyə? Çünki insanlarımız bilmədiyi üçün həssaslıqları yoxdur və ailələr çətinlik çəkir. Şirkətlərimiz sosial məsuliyyət layihələri çəkilində yetəri qədər bu təşkilatlara dəstək vermirlər. Ona görə də bu məsələ ilə məşğul olan təşkilatlara gərək bizim biznes qurumları dəstək versinlər ki, onlar marifləndirməni daha da geniş şəkildə apara bilsinlər. Yəni, bu elə bir sahədir ki, çox iş görülməlidir həddindən artıq. Onu da qeyd edeyim ki, bax, biz Respublika Qadınlar Cəmiyyəti olaraq bizə bölgələrdən çoxlu müraciətlər gəlir ki, bölgələrdə autizm xəstəliyi ilə bağlı həkimlərin qoyduğu diaqnozlar da düzgündür. Həm də məşğul olacaq mütəxəssislər yox dərəcəsindədir. İndi Yazgül xanım, bax sizin o ictimai birliyiniz ki var, ictimai birliyin adı belə gedir, sağlamlığın qorunması ictimai birliyi, düzdürmü? Bax, sizin birliyiniz bu autizm sindromu olan ailələrə məsələn nə kimi yardımlar planlaşdırırsınız, nə kimi tədbirlər planlaşdırırsınız, artıq tədbirlərə başlamışsınız, bunu bilirik. Yəni, autizm xəstəliyinin xüsus müalicəsi yoxdur. Autizm xəstəliyi politoloji səbəb olduğuna görə, çünki onun etiologiyasında irsi faktor, peyvəndlə bağlı, bətin daxili inkişaf dövründə ananın keçirdiyi infeksiyon xəstəliklər, qızılca, məxmərək, digər, yəni alimlərimiz belə fərziyələr irəli sürür. Lakin etiologiyası tam dəqiq deyil. Mən ümid edirəm ki, səhiyyə ümumiyyətlə tip sahəsi çox yüksək inkişaf edir, sürətli inkişaf edir. Yəni növbəti 10 il ərzində yəqin ki, bunun xüsusi səbəbi tapılacaq və müalicə üsulları. Yəni bu Vəfa xanım dediyi kimi, bu tək regionlarda, yəni diaqnoz, yəni bu tək nevropatoloqun, tək psixiatrın işi deyil. Bəli. Bu həm ailənin, cəmiyyətin, pedaqoqun işidir. Ona görə də biz sağlamlığın qorunması ictimai birliyi olaraq regionlarda əsas maarifləndirmə işlərinin aparılması və ailələrə mənəvi dəstək olaraq, yəni bu proqramı həyata keçirmək istəyirik. Ən əsası odur ki, ailələrə dəstək olsun. Biz artıq bir neçə ildir Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial sifarişi ilə işləyirik, bizim təşkilat. Və biz regionlardan, Bakıda yaşayan ailələrə dəstək ola bilirik. 100 nəfərə yaxın ailəyə biz yardım etmişik. Əmək Əhalinin Sosial Müdafiəsi Nazirinin sosial sifarişi əsasında həyata keçirmiş layihələrlə. Bundan başqa Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasında hər zaman bizim layihələrimiz dəstəklənir. Marifləndirmə yönümündə apardığımız layihələr dəstəklənir. Regionlarda marifləndirmə layihəsi, Bakıda marifləndirmə layihəsi, ümumiyyətlə bütün bu çaplar, bu buqletlər, bu gördüyünüz vəsaitlər, məsələn, bütün bunlar hamısı, bəli, bunlar hamısı bizim, bax, müxtəlif layihələrimiz çərçivəsində tərtib olunmuşdur və bütün region, bax, bu bizim qəzetimiz bütün regionlara göndərilir. Pulsuz olaraq yayımlanır. Bu qəzet? Ölkəmizin, bəli, bütün regionlarında demək olar ki, həm internet saytında yayımlanır, həm bölgələrdə yayımlanır. Pulsuz olaraq. Bunlar demək pulsuz olaraq regionlara göndərilir. Onlar hamısı müəyyən layihələr. Elə qəzetin adı da autizm. Bəli, layihələr çərçivəsində onlar çap olunur.
və regionlara göndərilir və autizm maarifləndirilməsinə xidmət edir və biz çox işlər aparmışıq. Məsələn, müxtəlif layihələr çərçivəsində regionlardan ərazi üzrə hardasa bir 7-8 rayonda biz iri maarifləndirmə tədbirləri, sonra Tovuz TTV kanalında biz geniş canlı yayımla belə bir layihəmizə həyata keçirmişik. Gəncə Kəpəz TV-də bütün bölgələrdə canlı yayıma quraşdırıblar. O cürünə biz bir layihəni həyata keçirmişik, dəfələrlə keçirmişik bu layihəni həyata. Amma ən əsası odur ki, biz ölkəmizdə hörmətli millət vəkilimiz burada əyləşmişdi və mən Qənrə xanıma təşəkkürlərimi bildirirəm. Qənrə xanımın Milli Məclisdə tutduğu vəzifəsindən asılı olmayaraq mən o müraciəti Qənrə xanıma göndərirdim. Və Qənrə xanımın başqa sahələ məşğul olsa da bizim məsələni Milli Məclisdə ilk dəfə müzakirəyə qaldırdı. Və mənim həmin gün sevincimin həddi-hüddü yox idi. Və dedim, nəhayət mənim səsimə səs verən oldu. Düz 6 il mən həmin məktubları göndərirdim, məktuba cavab gəlmirdi. Və mən inadımdan dönmürdüm. Dedim, nə vaxtsa mənim səsim eşidən olacaq. Və o Milli Məclisdəki aparılan çox uğurlu müzakirənin nəticəsi olaraq, geniş ictimai müzakirənin nəticəsi olaraq 2015-ci ildə qanunvericiliyin təkmilləşdirilməsi və yenidən işlənməsi zamanı sağlamlıq imkanları məhdud uşaqların sağlamlıq imkanları məhdudluğu meyarlarına dair əsasnamədə autizm öz yerini tutdu. Down sindromundan, serebral iflic, uşaq serebral iflicinlə bərabər artıq autizm sindromu da tanınır. Elə həmin vaxtdan etibarən bu autizm sindromu ilə əlillik də bərpa olundu, amma biz heç istəməzdik, əlilliyi o qədər arzulamırıq ki, bu uşaqlara elə ucdan tutma əlillik verilsin. Çünki bunların sayı çoxdur, dayanmadan artır. Amma bunların rehabilitasiyası xarici ölkələrdəki kimi olsa, Qənrə xanım demişkən, bunlar üçün xüsusi dövlət səviyyəsində fəaliyyət göstərən mərkəz və ümumi rehabilitasiya sistemləri tətbiq olunsa, bu əlilliyin qarşısı da alınar. Bunlar əlil deyil və bunlar fərqli olaraq dünyaya gəlmişdi. Həmin uşaqlar kimi onların da yaşamaq hüququ var. Ona görə də onların hüquqları uğrunda mübarizə aparmaq lazımdır. Onları normal həyata adaptasiya etdirmək olar. Sadəcə çox çətin bir prosesdir. Bu çətin prosesdə bizə bütün cəmiyyət üzvləri, bütün insanlar hamı dəstək olmalıdır. Təşəkkürümü bildirirəm sizə. Son olaraq Çiçək xanımın çağırışına qoşularaq bütün hər kəsi çağırıram ki, bəli, bu işlə məşğul olan insanlara, qurumlara daha da çox dəstək olmaq lazımdır. Çünki biz dəstək olsaq bu uşaqların çoxunu qazana bilərik. Yazgül xanımın söylədiyi kimi onlar cəmiyyətimizdə çox gözəl işlər görə biləcək. Dahi rəssam, dahi əziyyətçi ola bilərlər. Bəli, vətəndaşlar ola bilərlər. Ən aqressiv formalısı isə ən azı onlar gələcəkdə ataları, anaları olmayanda müəyyən dərdişlərə yiyələnərək özlərini idarə etmə imkanlarına malik olarlar ki, bu hamısı cəmiyyətimizin qazancıdır. Ona görə Yazgül xanıma da təşəkkür edirəm ki, onlar da bu maarifləndirmə işinə dəstək göstərirlər. Çiçək xanım illərlə bunu aparır və bizim də parlamentdə yazaraq biz də onun səsinə səs verdik və parlamentimizdə sağ olsun bu məsələdə addımlar atdı. Amma yeni bir addımlara təşəkkür. Da ciddi ehtiyac var. Təşəkkür edirəm sizə. Ölkəmizdə ambusman aparatı da çox bu sahədə fəaliyyəti çox danılmazdı. Qənrə xanım bilir, o vaxtaşırı Milli Məclisdə verdiyi hesabatlarda autizm problemini önə gətirmiş və bütün ölkəmizdəki aidiyyatı qurumlara bizim müraciətlərimizi çatdıran Ambusman Elmirə xanım Süleymanova olmuşdur. Təşəkkür edirəm. Və dünənki tədbirimizdə də biz Qənrə xanım, Ambusman Elmirə xanım Süleymanovanı və bütün bu işlə məşğul olan aidiyyatı qurumları bir araya yığmışdıq və geniş müzakirəsini apardıq və bu özü bir böyük bir nailiyyətdir ki, artıq ölkəmizdə autizm tanınır. Aydındır. Təşəkkürümü bildirirəm. Verişimizin İrəm. Sonudur. Baxın, burada studiyada qonaqlarımız var. Aha. Mən baxıram. Bir saat içərisində dözmək çox çətindir, deyilmi? Amma 24 saat, 24 saat bu analar, bu atalar dözür. Ona görə də biz gərək onlara daha da çox duyarlı olaq. Çünki sabah o uşaqlar hamımızın aləmizdə ola bilər. Ona görə cəmiyyət olaraq duyarlı olmalıdır. Və əziz tamaşaçılarımız, bugündən etibarən bir ay boyunca autizm sindromlu uşaqlara və ailələrə mənəvi yardım dəstəyi ilə bax bu mavi şərf bizim boynumuzda olacaq. Təşəkkür edirəm hər birinizə, minnətdarlığımı bildirirəm.
Milana Hospital, müasir tibbin nailiyyətlərini özündə birləşdirən 7 mərtəbəli elə qədəm qoyulan ilk yandan giyinib təmizliyin hökum sürdüyü tibb müəssisəsi. Dəqiq analizlərin aparıldığı laboratoriya, yüksək ixtisaslı oftalmoloq, kardiolog həkimlər, müasir avadanlığa malik tomografiya, rentgen, ultrasəs müayinəsi kabinetləri, bütün əməliyyatların aparılmasına imkan verən cərrahiyyə, modern avadanlıqları olan reanimasiya, xəstələrin rahatlığına təminat verən palatalarla təchiz olunan Milana Hospitalda sizin müayinə və müalicəniz ən yüksək səviyyədə aparılacaq. Ünvan Bakı, Nərimanov rayonu, Rəcəbli 1-21. Milana Hospital. Very good. Telefon 012 409 9091. Milana Hospital. Sağlamlığınız etibarlı əllərdədir. Müasir məkan ət və ət məhsulları. Naxçıvanın tamı, doğma tam tuşonkaları, kalbasa və sosisləri hər kəsin ağız dadını dəyişəcək. Bizim evdə doğma tam var. Bəs sizin? Doğma tam. Süfrənizin tamı. Xarici şirkətlərdə xam MDF-in üstünə PVC lenti vurulur. Amma bizdə isə PVC lentdən əlavə üstünə PVC üstəqəl PET var. PET o deməkdir ki, PET həm parallallığını çox saxlayır və cızılmanın qarşısını alır. Bəs xanımlar əsasən xoşlamırlar ki, mətbəx mebelinin üzəri tez solsun. Adətən tez solur. Amma əlbəttə. Solmanın qarşısını, ilk növbədə elə solmanın qarşısını alır və cızılmanın da qarşısını alır bu. Dekor Group şirkəti ISO 9001 sertifikatına layiq görülmüşdür. Bu isə bizim materialımızın daha da keyfiyyətli olmağının sübutudur. Zəmanətidir və sübutudur, bəli. Savannah, we'll never be alone, Savannah.